İran adlanan ölkənin prezidenti Həsən Ruhani fevralın içində Kəşfiyyat Nazirliyinin ettilatın rəsmiləri və işçiləri ilə görüşərək bu qurumun ölkənin təhlükəsizliyinin qorunmasındakı rolundan danışıb. Ruhani deyib ki, ettilatın üzərinə düşən vəzifələrdən biri vətəndaşlarının hüquqlarını müdafiə etməkdir. Sitat, bizim təhlükəsizlik nazirliyimiz vətəndaşların hüququnun müdafiəçisi olmalıdır. Hökumətin də bütün səyi ona yönəlib ki, vətəndaşlarımızın asayişi və təhlükəsizliyi qorunsun. Vətəndaşların eləcə də dini və milli azlıqların hüququna rəayət edilməsi inkar edilməz bir zərurətdir. İttilat üzərinə düşən ağır vəzifəni yerinə yetirməklə yanaşı, həm də insanların abrını, heysiyyətini, etimadını və sirrini qoruyub saxlamalıdır. İttilat sistemin gözətçisidir. Bu nazirlik və onun işçiləri heç bir partiya, dəstə və ya qrupa bağlı deyil və olmamalıdır da. İttilat millətə və sistemə məxsusdur. Bu nazirlik həm də imamın və rəhbərin yoluna məxsus bir qurumdur. Əgər sistemi bir qalıya bənzətsək, ittilatı həmin qalanın başından düşmənin hər bir hərəkətini nəzarətdə saxladığı kimi qalanın içində baş verən hər bir hərəkətə nəzarət edir. İttilat sistemin gözüdür. Bu qurum ölkədə və xaricdə baş verən hər bir hərəkəti və hadisəni diqqət mərkəzində saxlamalı, onu analiz edərək ölkə rəsmilərinə hesabat təqdim etməlidir. Bu yerdə Ocaq TV olaraq bir məqamı qeyd etmək yerinə düşər ki, o da bu sözləri ilə Həsən Ruhani'nin özü-özünü ifşa etməsidir. Belə ki, istər öz milli azadlıqları yolunda olmazın işgəncələrə, təhdidlərə, təqiblərə məruz qalan Güney Azərbaycanlılar, istərsə də bütün dünya ictimaiyyəti, beynəlxalq aləm, ittilatın necə dəhşətli, öz iş metodunda ancaq qeyri-insani işgəncəyə sökənən, heç bir haqq, hüquq tanımayan bir zor aparatı olmasını yaxşı bilir. Bir halda ki, ölkə prezidenti belə bir təşkilatı İranın necə deyərlər gözü hesab edirsə, o zaman bu gözlərlə dünyaya, insanlığa İran adlandırılan bir ölkənin hansı nəzərlərlə baxdığını anlamaq o qədər də çətin deyil.